نتوكل إليه ونتوسل إليه نتوكل عليه ونتوسل إليه الصلاة والسلام على سيدنا ونبينا وحبيبنا وطبيبنا وشفيعنا ومولانا أبي القاسم المصطفى محمد اللهم صل على محمد ثم الصلاة على إترة المكرمين وسيما بقية الله في الأرضين ولعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. أعوذ بالله من الشيطان الرجيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. السلام عليك يا بقية الله يا حجة الله يا سيدنا ومولانا أغثنا وأدركنا انظر إلينا بحق جدتك فاطمة سلام الله عليها. Ya Allah, inşallah bu gecədən başlayırıq Allahın lütfü inayəti ilə 10 gecə silsiləvari çıxışımız adı ilə yəqin ki tanış olmusunuz. Nifaq və fitnə belə bir çıxışa başlayıram. Hər birinizdən dua istəyirəm ki, dua eləyəsiniz məni bu mövzunun haqqı əda olsun və danışa bilim. İlk öncə bunu qeyd edeyim ki, mövzu Quran ayələri və tarixi hadisələrlə əlaqəli olacaq. Bir tərəfi tarixdir, bir tərəfi ayələrdir və mövzu əhəmiyyətli mövzudur. Keçən illər fikrimdə idi danışım, amma bu ilə qismətim imiş. Nifaq və fitnə. Hər iki kəlmə bizim leksikonda işlənir. Siz nifaq deyəndə müəyyən qədər bilirsiniz. Fitnə də bilirsiniz nədir, amma biraz açılmalı mövzudur. Biraz tərif olunmalı, izah olunmalı mövzudur. Dərindən təhlil edəcəyik inşallah. İlk öncə bunu qeyd edeyim ki, müqəddəs kitabda, yəni Quran-ı Kərimdə iman mövzusu prioritet mövzudur, öndə gedən mövzudur ki, bilirsiniz. Və imanın müqabilində yalnız küfür kəlməsi keçməyib Quranda. Yəni, belə deyil ki, Quran insanları iki qismə bölür, küfür əhli və iman əhli. Yox, bu məsələnin bir tərəfidir. Quran-ı Kərim nifaq adlı üçüncü alternativdə təqdim edir. Deyir, bəzi insanlar nifaq əhlidir, münafiqdirlər. Ayə deyirəm sizə, çünki dedim axı mövzum əvvəldən inşallah axıra qədər müəyyən ayələrlə əlaqəli olacaq. Ya əyyuhən nəbi, ay Peyğəmbər, bəli ya Rəbbəl aləmin, cahidəl kuffarə vəl münafiqin. Həm küfr əhli ilə mübarizə elə, həm də münafiqlərlə mübarizə elə. Bu, bizim Peyğəmbərə əmirdir. Deməli, küfr əhlini ayırıb nifaq əhlindən Quran. Yaxşı, nifaq nədir, münafiq kimdir? Nifaq nədir və münafiq kimdir? Nifaq ərəb mənşəli kəlmədir. Ərəb dilindən keçib bizim dillərə. Nifaq nafiqa kəlməsindən götürülüb. Nafiqa. Bağışlayın, indi bunları qoy biraz açın, bu mövzu biraz da şəffaflaşsın. Nafiqa, səhra sıçanı, səhrada olan sıçanlar yuva qazırlar və o yuvanı ki qazırlar, 2 dənə dəlik açırlar. Birini tam açırlar, birini saxlayırlar. Yerin altında o xətti qazırlar. Biri tamamilə dəlik açılır, birində tam açmırlar, bir lay torpaq qalır. Biri biraz örtülüdür. O açıq olan tərəf ki var, ona deyirlər qasiyə ərəblər. O bağlı tərəf, gizlin tərəfi ərəblər deyir nafiqa.
O səhra sıçanı bir xətər hiss eləyəndə qaçır, o girir o dəlikdən, o yuvasına. İşte birdən o dəlikdən də xəta gördü, daha oradan çıxa bilmədi. Ən axır variantı budur ki, gəlir bir dənə başını vurur olaya, o gizli yerə. Orada bir dənə xəttidə artıq, o yeri qazıb. Yuxarıdan baxanda bilinmir, torpaqdır. Amma hər şey hazırlanıb əvvəlcədən. Daha buradan ki, xətər gördü o qasiyə tərəfdən, bir dənə yolu qalır, gəlir bu tərəfdən başını vurur, başını vuran kimi o nafiqə tərəfdən çıxır ortaya, bəlli olur ki, sən demə o tərəfdə onun yuvası da var imiş. Kökünə getdim də məsələnin. Bunun mənası budur ki, nifaq əhli bir dönəmə qədər özünü gizlətəcək, yerini, yuvasını gizlətəcək. Bir dönəmdən sonra yuvadan başını vuracaq, çıxacaq bayra. Axıra qədər özünü gizlədə bilməyəcək. İndi bunun geci var, bunun tezi var, bunun zamanı var, müddət var. Amma da bir həddə qədər. Sən Allahı aldada bilmərsən, sən həqiqəti aldada bilmərsən. Haqqı aldatmaq olmaz. Kimizi aldatmaq olar, amma həqiqəti aldada bilmərsən. Aləm də həqiqət üzərinə cərəyan edir. Nə qədər nifaq əhli açıldı bu dünyada siması? Nə qədər? Bu hadisə davam edəcək ta qiyamətə qədər. Kökünə getdik. Bunu qeyd edin, saxlayın kənarda. Yaxşı. Xətər görən kimi o tərəfdən çıxır. Lüğəvi baxımdan iki üzlülük mənasını verir. Nifaq əhli iki dənə kimliyi var. İki dənə kimliyi var. Hədislərə də keçib bu iki dənə kimlik. Bi'səl əbd. Hədisdə var, nə pis bəndədir o bəndə. Əbdun yəkunu za vəciheyni. O bəndə ki, onun iki dənə üzü var. Za lisaneyni. İki dənə dili var. Səndən bir cür, başqa yerdə başqa cür. Bir dənə siması yoxdur bunun. Ona görə deyirlər ki, bir insan ki, bax hələ hamının razılığını qazanmaq üçün başsıza hərəkət eləməyə, danışmağa, get-gedə münafiq olacaq. Kim nə deyir, düz deyirsən. Kim nə deyir, belədir. Belə deyil axı. Sən kimsən onda? Haqq nədir, həqiqət nədir? Yaxşı, biraz dərinləşdirək mövzumuzu. Bu mövzunun, yəni nifaq mövzusunun bir ideoloji tərəfi var. Yəni, insan əqidə baxımdan iki dənə kimliyə malikdir, əqidə baxımdan. Məsələn, zahirən İslam, həqiqətdə isə İslamdan əsər-lamət yoxdur. İdeoloji baxımdan bu mövzunu təhlil eləmək olar. Əqidədə nifaq, etiqadda nifaq. Bu bir. Yəni, qəlbən, ruhən kafirdir, küfr əhlidir. Zahirən, məsələn, müsəlmandır və özünü iman əhli kimi göstərir. Bu ideoloji nifaqdır. Bu mövzunun bir digər tərəfi də var. Psixoloji və əxlaqi tərəfidir. Fərdi xarakter daşıyır. Məsələn, insan var, zahiri batindən eyni deyil. Ola bilər, etiqad baxımından münafiq deyil. Amma əxlaqi nöqteyi nəzərdən təhlil eləsən, məsələ sanki belədir. Özünü səxavətli göstərir, məsələn. Amma həqiqətdə isə səxavətdən heç bir əsər-lamət yoxdur. Bu, əxlaqi nifaqdır. Əxlaqda alimlər bunu bəhsin edir. Əxlaqi nöqteyi nəzərdən nifaq əhlidir. Özünü çox mərhəmətli göstərir. Amma həqiqətdə çox kobud və qaba insandır. Bu da əxlaqi nifaqdır. Çöldə çox mülayim görsənir, evdə qanıt durur. Evdə anasına, atasına qanıt durur. Ya xanımdır, indi ya ailəsinə, nə bilim, kişidir, xanımla, fərq eləməz. Gəlinin qaynanasına, qaynana gəlinlə. Çöldə olma belə maraqlı, çox mülayimdir. Amma evdə firondur. Bu, əxlaqi nifaqdır. Bu da bir bəhsdir.
Mən bir də mötərizə açıram, saxlayıram, gələn dəfələri danışıram. Əxlaqi nifaq düzəlməsə, həll olmasa, get-gedə əxlaqi nifaq müqəddimədir ki, insanı etiqad baxımından münafiq eləsin. Bunu bağladım mötərizəni. Bunu açacağım inşallah. Elə mövzular atıram, düşünün, fikirləşin. İstəyirəm biraz o əhəmiyyətinə baxaq, bu gecə biraz mövzunun nə qədər mühüm olduğunu sizə çatdıra bilsəm mən. Ki, bu mövzu başa düşsək ki, həm bugünümüzdür, həm sabahımızdır, həm gələcəyimizdir. Bunun bir dənə əhəmiyyətin varsınız, inanın ki, çox baxışınız dəyişər 10-cu gecədə. Həyata olan baxışınız. İnşallah, Allah lütf eləsin. Məsələn, bir dənə hədis deyim sizə, bir dənə əxlaqı nifaqa aid hədis. Mən xaləfə sərirətuhu əlaniyyətəhu. Kimin gizlini aşkarı ilə eyni ol deyil. Fəhvə münafiq. Diyor münafiqdir, hədisdir. Amma da bu o demək deyil. Mən, məsələn, bir adam deyir ki, mən evdə onsuz da kobudam, qoy elə bayra da kobud olum. Bu göy düzəldi. Maşallah. Hə, başda bayra da kobudluq eləməyə. Nə qəşəng insan, güclü insan çıxdın. Bu göy hünər imiş. Özüm da deyil. Bu bir nəticə aldıq. Deməli, nifaq mövzusunu bir fərdlə əlaqələndirmək olar, psixoloji hal kimi baxmaq olar, bu dediyim kimi, əxlaqda nifaq. Bu, həll olmalıdır. İnsan bu yöndə çalışmalıdır, islahat aparmalıdır. Yəni, zahirlə, batinlə eyni deyil. Özünü bir cür göstərir, amma daxilən göstərdiyi kimi deyil. Bu, əxlaqi nifaq. Pis haldır, pis haldır. Amma bundan da xətərli əqidədə nifaqdır. Əxlaqi nifaq, məsələn, özü düz danışan kimi təqdim edir, amma hərdən yalan danışır. Etiqadda nifaq budur ki, bunun yalanın arasında böyük bir dənə fitnə yatıb. Aləm vuracaq bir-birinə. Yalanları ilə bir dənə fitnə qoparacaq. İlahi, insani dəyərlərin əleyhinə. Əxlaqi nifaqdan daha təhlükəli əqidədə nifaqdır, etiqadda nifaqdır. Allah bundan uzaq eləsin. Əqidədə olan nifaq nədir? Cavab, bax, qulaq asın. Əqidədə olan nifaqın mənası. Məsələn, əqidəsiz insandır. Özünü əqidəli göstərib, əqidə ilə mübarizə aparır. Dini sevmir. Amma dini sima alıb, dini dəyərlərlə mübarizə aparır. Quran bunun üçün müqəddəs deyil. Quranın bunun üçün qədasəti yoxdur, müqəddəsliyi yoxdur. Amma Qurandan ona görə stat gətirir ki, Qurandan mübarizə aparsın. Quranı nizəyə taxıb ki, əli ilə vuruşsun. Getdim biraz tarixə, o yana, bu yana. Quranın zahirin götürür, möhtəvası ilə vuruşur. İstədiyi kimi ayəni izah edir. İstədiyi kimi. Amma ayələr gətirir. Və ayələri yığır bir yerə, istədiyi kimi də danışır Allahın adından. Bu insan Allaha iman gətirməyib. Allaha deyir ki, sən mənə iman gətir. Mən belə düşünürəm, sən belə deyil. Yaxşı. Bəli, bu çox təhlükəlidir. Bu cür nifaq əhli böyük bir dənə zərbə vurublar. Həmişə İslama bəsirətli insanlardır. Həmişə qabağına durublar belə insanlar. Əmirül-Möminin Nəhcül Bəlağədə bir xütbəsi var. 194-cü xütbə. Əmirül-Möminin Ələl-İslam 194-cü xütbədə nifaq əhlini bizə təhlil edir. Adamı sanki gözündə canlandırır. Bir dənə baxın onu, görün necə danışır. Qurban olum, Əmirül-Möminin onun Nəhcül Bəlağəsindədir. Görün necə nifaq əhlini tanıtdırır bizə. Buyurur, usikum ibadəllah bitəqvəllah və uxazzirukum əhlən nifaq. Ey Allahın bəndələri, sizə tövsiyə edirəm, təqvalı olun. Qorxuvuz olsun.
Özünüzü uçurum aparmayın, bataqlığa aparmayın. Özünüzə yox deməyə bacarın. Keçdim. Uxəzzirkum əhlən nifaq. Müğayət olun nifaq əhlindən. Əmirül-Möminin ürək yanğısına dediyi xütbə. Müğayət olun nifaq əhlindən. Niyə Əlican? Fəinnəhum dallun muzillun, əl-muzillun. Onlar həm azıblar, həm azdırırlar insanları. Və zallun vəl-muzillun. Həm özləri büdrəyib, həm insanları büdrədirlər. Baxışları ilə, sözləri ilə, itikləri ilə, danışıqları ilə. Tamamında buyurur, yətələvvənunə əlvanən və yəftənnunə iftinanən. Rəngdən rəngə düşürlər. Müxtəlif qiyafələrə giriblər. Adamın nə qədər rəngi olar? Nə qədər rəngə boyanır. Sonra yə'midunəkum bikulli imad və yərsudunəkum bikulli mirsad. Sizi yoldan çıxarmaq üçün hər vasitə yaratırlar. Hər pusqu nöqtəsində özləri üçün pusqu qurublar. Sizi gözləyirlər ki, tələyə salsınlar. Adam var, bir dənə yıxılmağın gözləyir. Sevinir o səhv eləyəndə. Elə zamanında yaşayırsan ki, o qədər diqqətli olasan ilahi. Yanıb pusquda sənə gözləyir. Birdən birinci sol ayağa atsan, sağa atmalıydın, onu baxır. Qulubuhum dəviyyə, sifahuhum nəqiyyə. Qəlbləri xəstədir, zahirləri biraz görüntülüdür. Zahirən pak insana bəzləyirlər, amma qəlbləri o qədər çirklidir. Yəmşunəl xəfa, yədibbunəd dərra. Gizli hərəkət edirlər. Xəstəliyi səssizcə yayırlar. Xəstəliyi ilə yayırlar, asta-asta. Heç ruhun necəməsin. Bizə 10 ilə fikrini dəyişdi. Özün bir nəvər gəldi, səndən oturdu. 3 ildən sonra da səni tamamən dəyişib. Amma astası dəyişib deyən, sən özün hiss eləmirsən. Məsələ budur. Adam birdən dəyişiləndə, hiss eləyəndə, astasa dəyişilib bu. Asta-asta dünya əhli olub. Asta-asta din dəyərləri təhqir eləyir. Asta-asta din dəyərləri məsxərəyə salıb. Bunlar asta-asta elədi sənə. Vəsfuhum dəva, qavluhum şifa, fiiluhum da əl-əya. Elə vəsf eləyirlər, danışırlar, elə bir sən sözü dərmandır. Elə bir sən kəlamı şəfadır. Əməlləri isə əksinə, əməlləri isə sağalmaz bir xəstəlikdir. Adamı sağalmaq xəstəliyə tuzdurarlar. Həsədədur rəxa, müəkkidul bəla, muqnitur rəca. İnsanların rahatlığına həsəd aparırlar. Görür, məsələn, o hüzuru var, mənəvi hüzuru. Bunun yoxda içi dağılır. Bu içi zahiri gülür, içi dağılır. Görür, amma o hüzuru var. O hüzurva həsəd aparır. Bunun milyonu var, yaşaya bilmir. Sən daxmada hüzurla yaşayırsan, imanla. Sən o hüzurva da həsəd aparır. Müsibətləri daha ağır göstərir. Ümid bəsləyənləri naümid edir. Yadda saxlayın. Nifaq əhlinin bir dənə xüsusiyyəti var. Sən naümid edir. Cəmiyyəti naümid edir. Hansı üçün yaxşı olmayacaq? Vəziyyət çox pisdir. Vəziyyət bundan da pisdir. Pis adam deyər, amma insan naümid eləməz. Ləhum bi kulli təriqin səri'. Onların hər yolda yıxılıb qalanı var. Yəni, hansı daşın altına baxsan, bunlar çıxır. O qədər adamlar yıxıblar. Hər yolda bir dənə yıxılanı var. Orada bücür, burada bücür, burada bücür. Belə insan olar. Buna insan demək olar. Nifaq əhli eləyir, ablamısın.
Və ilə kulli qalbin şəfi. Hər ürəyə yol tapıblar. Bir dənə müəyyən vasitə ilə. Bilirsən nədən xoşun gəlir, oradan danışır. Bilirsən, məsələn, Əhl-i Beyti çox sevirsən, oradan danışır. Bilir, filan mövzudan acığın gəlir, oradan girir. İndi nə qədər bəsirət istəyir bunları tapasan? Yaxşı, qulaq as. Və likulli şəcvin dumu. Bunların axan göz yaşları da var, ha? Ağlaya da bilirlər. Yətəqarazunəs səna və yətəraqabunəl cəza. Tərifi borc verirlər. Mən sənə tərif edim, sən də mənə tərifləyərsən. Tərif ona görə ki, onu tərif edəsən. İndi iman əhlidə baxsın, belə xüsusiyyətləri varsa, münafiqdən payı var. Adam özünü tapsın. O xüsusiyyətləri varsa, get-get insanı əxlaqda nifaq, aparacaq etiqadda nifaqa. Adam tərif xəstəsi olsa, onu tərif eləyəli apararlar bataqlığa. Bunun bütü tərifdir axı. Bunun bütü kometdir. Və tərif yazsınlar. Bunu təriflə bütpərəst elə. Büt tərif, tərifi bütdür. Bunu tərif elə, apar bataqlığa. Bunun bütü, məsələn, layiq. Biraz azaldı, ürəyi sıxılır. Bunu çox təriflə, bunu apar uçurma. Bu onun üçün ölür. Bağışlayın bu ifadələrə görə. Yətəraqabunəl cəza. Yaxşılığın əvəzini gözləyirlər bir-birlərini. Bir Allahdan gözləyə bir insan bildim. Enliyirsə, nə oldu? Mən hərdən deyirdim bəzi dostlara, dedim, imkan vermir o sənə yaxşılıq eləsin. Dedim, niyə? Dedim, evin yıxılacaq. O bir dənə yaxşılığı 10 dənə səndən çıxartmasa əl çəkəndi. Onun üçün eləmişdi əvvəldən. İn səəlu əlxafu, in əzəlu kəşəfu, in həkəmu əsrəfu. Bir şey istəyir, israrlıdır. Əl çəkmir. Bir adam müsbət mövzuda, bir əqidəli bir mövzudur. Adam gəlir, möhkəm olsun, ruhdan düşməsin. Yox, bu neysə tutub əl çəkmir. Səni də deyib, qınasa ilə sirləri açıb tökər. Eyblərini tökər. Münafiqin işi budur, eybləri çıxarsın ortaya. Olmayan yerdə eyb yaradar. İnşallah bunlara toxunacam. Ya səndən bir eyb görər, onu faş eləyər. Ya yoxdur, bir dənə eyb çıxardar. Hökm verəndə də həddin aşar. Qad əddu likulli həqqin batila və likulli qaimin maila və likulli həyyin qatila və likulli babin miftaha və likulli leylin misbaha. Hər haqqın müqabilində bir batil alternativ yaradarlar. Haqqın yanında batil alternativi. Yaxşının yanında bir başqa yaxşı, zahirən yaxşı. Hər düzün qarşısında bir əyri yaradarlar. Hər diri üçün bir qatil yaradarlar. Buna belə izah verirlər. Yəni, bir diri görsələr, bir nəfərin şəxsiyyətli görsələr, şəxsiyyətin qətl eləyərlər. Şəxsiyyətini öldürmək istəyərlər. Onun hörmətini sındırmaq istəyərlər. Diri qalara, amma şəxsiyyətin qətl eləyərlər. Hər qapı üçün açarları var. Hər gecə üçün çıraqları var. Qutarıram. İnsanları məyus eləyərlər. İnsanları məyus eləyərlər. Məyus edib tamaqlarını oyadarlar. Məyus eləyəndən sonra tamaqlarını oyadıb öz bazarlarını apararlar, onları orada xəricləyərlər. Öz mallarını dövriyə baxarlar. Yəqulun fəyüşəbbihun, yəsifun fəyuməvvihun. Batil danışarlar, haqqı oxşadarlar. Elə vəsf eləyərlər ki, haqqı oxşayar. Havvənut təriq, əzləul məziq. Dəhşət sözdür bu söz. Pisə gedən yolu, bataqlığa gedən yolu asanlaşdırarlar. Birdən bir nəfər oradan çıxması çətinləşdirərlər. Fikir vermişsiniz, bədənlərdən bataqlıq şöyle çıxa bilmir, divala çıxa bilmirəm. İmkan vermirlər çıxsın. Pisliyi elə asanlaşdırır, aparır ki, çıxmaq istəyirsən, elə çətinləşdirir, qoymur çıxasın.
Elə bir bulaşdırıb iblis əlini qana da çıxa da bilmiş. Daha çıxa da bilmir. İbn Ziyad bunu elədi ya. Gətirdi, tökdü 30 min adamı ora, hamısının əlini qana buladı ki, sabah deməsinlər ki, biz orada yox idik. Çıxış da çətinləşdi. Son. Fəhum luməti şeytan və humətun neyran. Onlar şeytanın dəstəsidir və cəhənnəmin odunun alovudur. Uləkə hizbuş şeytan, əla innə hizbəş şeytan humul hasirun. Onlar şeytanın qoşunudur və onlarla birgə neynəyəcək? Hələ şeytan necə ziyandadır, o da ziyandadır. Bunlar da ziyandadır. Bu nifaq, əqidədə nifaq əhlinin demək olar ki, xüsusiyyətləri idi. Əmirül-Mömin Nəhcül Bəlağada dedi. Hələ gəlib bunu mən açdım bir damcı sizə. Gedib biraz təfsirinə baxasınız, görün nə sözlər var. Görün nə sözlər var. Burada artıq nifaq ictimai siyasi bir cərəyana çevrilir. Quran deyir, əxlaqi nifaqdan, Quran daha çox əxlaqi nifaqdan, daha çox etiqadda olan nifaqdan söhbət açıb. Quran-ı Kərimdə nifaq cərəyanı haqqında 13 dənə surədə mövzu açılıb. Tövbə surəsi, Həşr surəsi, Nisa, Ənkəbut, Bəqərə. Hətta Quran-ı Kərim münafiqlər surəsi var. Suratul Münafiqun, baxın. Allah xarakterini deyir, etiqadlarını deyir, əqidəsini deyir. Peyğəmbərlə çox müxtəlif təbəqədən insanlar üzbəyüz durub, düşmən olub, mübarizə aparıb. Amma bunların içərisində ən pis düşmən kimdir? Quran kimi deyir? Quran deyir, humul əduv, fəhzərhum. Həqiqi düşmən münafiqlərdir. Onlardan ehtiyat elə. Bu Quran-ı Kərimin ayəsidir. Peyğəmbər 13 il Məkkədə olub, 14 il Mədinədə. Daha doğrusu 13 il Məkkədə, 10 il Mədinədə, düz? Məkkədən hicrət edib ara? Mədinəyə. Mədinəyə hicrət edəndə ilk nazil olan surə Mədinəyə hicrət edəndə Bəqərədir. Bəqərənin gedin əvvəllərinə baxın. 3 dənə ayə əvvəlləri təqvalarındandır. 2 dənə ayə küfür əhlinə məxsusdur. 13 dənə də ayə nifaq əhlinə məxsusdur. 3 dənə təqva, 2 dənə küfür, 13 dənə ayə nifaq əhlindən danışır. Özü bu kişilərə aid mövzu deyil ha. Quran gör nə deyir? Vəl-münafiqun vəl-münafiqat. Bə'duhum min bə'din. Münafiq kişilər, münafiq xanımlar. Tarixdə münafiq xanımlar da olub. Münafiq xanımlar olub. Ki, onlar da böyük fitnələr qopardıblar. Və nifaq mövzusu axır zamanı daha çox aktual olacaq. Gör nə qədər aktualdır ki, biz iftitah duası var, İmam Zamanla bağlı duadır. O duada oxumusunuzsa, oradan bir dənə cümlə deyirəm sizə, deyir, ilahi biz arzu edirik, o gün gəlsin. O günlər gəlsin. Hansı günlər? İmam Zaman zühur eləsin. Yaxşı, biz iftitah duasında bu kəlmə keçir, nərxə bu. Biz arzu edirik ki, İmam Zaman zühur eləsin, nə baş versin? Tuizzu bihəl İslam və əhləha və tuzillu bihəl nifaq və əhləha. O gün gəlsin, müsəlmanlar izzət tapsın, nifaq əhli, münafiqlər xar olsun. Duanın hissəsinə baxın, küfür əhlindən danışmır ha burada, nifaq əhlindən danışır. Görünən budur ki, nifaq əhli, münafiqlərin xar olması nə qədər mühüm mövzudur ki, biz iftitah duasında bunu Allahdan istəyirik ki, nifaq əhli xar olsun. Ona görə deyir, axırız zamanda o qədər fitnələr baş verəcək ki, fitnənin bir dənə xüsusiyyəti də budur ki, fitnələr baş verəcək, get-gedə içlər açılacaq, kimliklər ortaya çıxacaq, münafiqlərin iç yüz açılacaq. İmam zühur eləyəndə də insanların əqli təkmilləşəcək, ağılları kamilləşəcək, həqiqətləri yaxşı dərk eləyəcəklər. Böyük hadisələr baş verəcək, həqiqi kimliklər ortaya çıxacaq. Ona görə hədislərdə var ki, və la təkrəhu əl-fitnə fi axir zaman. Axir zamanda fitnələr çox olacaq, qorxmayın. Çox olacaq, qorxmayın. Niyə? Xeyri nədir? Fəinnəha tubirul münafiqin. Fitnələr çıxacaq ortaya, bəsirətli insanlar düzgün addım atacaq.
Boyunlarına düşənləri icra eləyəcək. Burada münafiqlərin də iç yüzü açılacaq. Ona görə deyir ki, borcluyuq nəyə? Borcluyuq həmən fitnələrə ki, o fitnələr səbəb olacaq, münafiqlərin kimliyi çıxacaq ortaya. Ona görə vələ təkrahı, narahat olmuyor. Amma o zaman narahat olmuyor ki, gəlib bəsirətdə olan insan. Yaxşı. Bura qədər aldığımız nəticələr, yığdığım mövzular bilgirəm. İndi bir sual verirəm sizə, özünüzə düşünərsiniz, zəhmət olmasa. İslamda nifaq hardan başlayıb? İslam ümmətində. Ümumiyyətlə, Məkkədə münafiq olub, yoxsa yox? Bilirsiniz, Məkkədə 13 il Peyğəmbər çox zəhmət çəkib, əziyyət çəkib. Orada münafiq olub, yoxsa yox? Peyğəmbər dünyasını dəyişəndən sonra münafiqlərin kökü kesildi, yoxsa daha da gücləndilər, meydana girdilər. Əgər Peyğəmbərdən sonra münafiqlər mövcud isə, yəni Peyğəmbər dünyasını dəyişəndən sonra münafiqlər var idisə, həmən münafiqlərlə Peyğəmbər zamanında yaşayan münafiqlərin fərqi nə olur? Özü mövzudur. Görürsən, Ələl-Əslamın dönəmi daha çətin idi, yoxsa Peyğəmbərin dönəmi daha çətin idi? Düşünəkdə nə olar ki, suallardır. Görürsən, Ələl-Əslamın dönəmində olan münafiqlərlə Peyğəmbər zamanında yaşayan münafiqlərin fərqi var idi. Daha qəliz hansı idi? Bəli. İlk cavab belə verəcəm. Nifaq harda yaranır? Harda qüdrət var, orada nifaq peyda olur. Qüdrətin olduğu yerdə nifaq peyda olur. Niyə peyda olur bəs? Çünki həmən şəxs özündən bir zərəri, təhlükəni dəf eləmək istəyir, zahirən həmən qüdrətə sığınır, yəni nifaq libasını giyinir ki, özünü sığortalasın, ki, mən də süzdənəm, o qüdrətin yanında yer alsın, həyatını yaşasın. Amma əksinə də iş görür. Ya bir qüdrətə yetişmək istəyir, ona görə nifaq libasını giyinir. Ya qorxur. Qorxur, ya qüdrətə yetişmək istəyir. İkisi də ola bilər. Bəzən nifaq qorxudan yaranır, özünü təhlükədən qorumaq istəyir, ona görə nifaq libasını giyinir, bəzən yox. Bir qüdrətə yetişmək istəyir. Məsələn, hədislərdə var, hubbul cah vəl mal, yumbitun nifaq. Hədisə baxın, deyir, vəzifə eşqi insanı münafiq eləyər. O, sərvətə olan məhəbbət insanı münafiq eləyər. Həmən o qüdrətə yetişmək üçün, baxır başqa yolu yoxdur, nifaq libasını giyir, keçir o cərgələrin içinə. Bəziləri deyir ki, Məkkədə münafiqə ehtiyac yoxdur, onda İslamın qüdrəti yox idi. Yox, yanlışdır. Əl-Mizan təfsir müəllifi deyir, yox, yanlışdır. Məkkədə də elə əvvəl gündən münafiqlər çıxdı ortaya. Niyə? Nə üçün? Onlar hesabladılar. Hesabladılar, gördülər ki, bu İslam qabağa yiyəcək, qüdrət olacaq bir zaman. Həmən yerdə, o qüdrətdə yer tapmaq üçün əvvəldən İslamın içinə girdilər. Çox zirək idilər. Həmən qüdrəti əldə eləmək üçün əvvəl gündən nifaq libasını giyindilər, keçdilər İslam cərgəsinə. Ona görə elə deyir, yalnız Mədinədə yarandı, hələ Məkkədə yarandı. Özdə onlar hardan bilirdilər bir qismi? Kitab əhli ilə otururdular. Kitab əhli də öz kitablarında qeyd olunmuşdu axı, sonuncu Peyğəmbər gələcək, sonda dünyanı fəth eləyəcək, qüdrətli olacaq, zəfərlər əldə eləyəcək. Onu əvvəldən o kitablarda kitab əhlindən eşidirdilər və hesablayırdılar, gedişatı tutmuşdular. Görürlər ki, yox, bu din geyəcək qabağa. Əvvəldən Əl-Mizan təfsirinin müəllifi deyir ki, Məkkədə nifaq libasını giyinib, Peyğəmbərlə birgə Mədinəyə gələnlər oldu. Bu çox qəlizdir, qəliz nifaqdır. Bu çox qəlizdir. Ona görə Allah Teala Qur'an-ı Kərimdə Məkkənin münafiqlərindən söhbət açıb. Ənkəbut surəsində, Ənkəbut Məkkədə nazil olub, Mədinədə nazil olmayıb. Həmən Ənkəbut surəsində münafiqlərdən söhbət açılıb. Ayə baxın, Allah Teala deyir ki, və minən nasi mən yəqul,
Bəziləri var, dillərində deyirlər, amənna billah, biz Allaha iman gətirdik. Fəuziyə fillah, elə ki, biraz əczidə düşürlər, ayənin davamında keçirəm, elə ki, əczidə düşürlər, daha Allah, din onlar üçün maraqlı deyil. Amma elə ki, bir nəsə bir nimət əldə elədilər, ləyəqulunnə inna kunna mə'kum, deyirlər, biz elə iman gətirmişik, sizlə birlikdəyik. Onlar bilmirlər ki, ya əvələysəllah bi'ələm bima fi suduril aləmin. Onlar bilmirlər ki, Allah bütün külli aləm içində nə baş verir, hər şeydən xəbərdardır. Və ləyələmənnəllah əlləzinə amənu və ləyələmənnəl münafiqin. Allah həm möminləri tanıyır, həm münafiqləri. Bunları da tanıdıracaq. Bu, Ənkəbut surəsindədir, amma Ənkəbut da Məkkədə nazil olub. Allah orada münafiqlərdən söhbət açır. Görünən budur ki, Məkkədə münafiqlər olub. Mən oradan keçdim. Mədinədə nifaq köklü bir cərəyan kimi idi. Məkkədən fərqli idi. Bunun bir başı da var idi. Necə oldu, onu deyirəm sizə. Bilirsiniz, Mədinədə 2 dənə qəbilə var idi. Biri Ovsdur, biri Xəzrəcdir. Ovsla Xəzrəc bir-birini qırırdı. Bu çox maraqlı nöqtədir. İnşallah, aslında bunu deyim, zikri müsibətə keçirəm. Siz də inşallah Allah sizi dualarınızı qəbul etsin. Ovsla Xəzrəc var idi. Bunlar bir-birini qırırdı. Daimən. Yaxşı. Bunlar bir dönəm oturdular, fikirləşdilər ki, necə bu müşkülləri aradan qaldıraq? Necə eləyək bu fitnə fəsadı yatırdaq? Fitnə fəsad sönsün. Neynəyək? Axırda bir nəfər özümüzdən adam seçək. Nüfuzlu bir adam. Seçdilər adı, tarixdə bu adı yadda saxla. Abdullah ibn Ubeydi. Xəzrəcdəndir. Nüfuzlu adam idi. Onu seçdilər ki, o olsun Mədinədə başımızın üstündə, qoymasın daha müharibə baş versin Ovsla Xəzrəc arasında. Onu seçdilər. Amma təsəvvürlə ki, nə baş verdi? Bir qrup insanlar Mədinədən getdi Məkkəyə, Peyğəmbərlə tanış oldu, Peyğəmbərin dininə tanış oldu. Baxdılar, görürlər, Peyğəmbər yaxşı sözlər deyir və Peyğəmbər ilə özündən bir nəfər, bir şəxs ver bizə. Getsin bizə bu dəyərləri tanış eləsin Mədinə əhli ilə. Peyğəmbər də bir qari verdi. Bir qari verdi, Quran qarisi, adı Musəbdir, Musəb. Göndərdi, get Mədinəyə, get dini dəyərləri danış, Quranla tanış elə, ayələri oxu. O qari gəldi. Gəldi, orada Mədinə əhli ayələrlə tanış oldu, get-gedə məhəbbət yarandı. Bax, belə səhabələr də olub tarixən. Gör, nə əzəmətli kişilər, şəxsiyyətlər olub ki, Mədinənin fikrini, havasını dəyişir. Artıq vəziyyət o yerə gəlir, çatır ki, Peyğəmbərə xəbər göndərirlər ki, sən gələ bilərsən. Peyğəmbər də Məkkədən Mədinəyə hicrət edir. Bu tərəfdən də Abdullah ibn Ubey hazırlaşır ki, başa keçsin. Hətta taclandırma mərasimin gündə təyin olunub ki, Abdullah ibn Ubeyin başına tac qoyacaqlar. Bundan sonra Mədinənin başçısı olacaq. Bu məqamda da Peyğəmbər gəlir. O günü gözləyir, Peyğəmbər amma gəlir. Abdullah ibn Ubeyin qara günləri başlayır, belə deyək. Bu istəyir, qüdrət bunun olsun, bu tərəfdə Peyğəmbər gəlir. Baxın, gör, insan necə münafiq olacaq. Bax, vəzifə olan eşqə bax, qüdrəti olan eşqə bax, Peyğəmbər gəldi. Peyğəmbər Mədinəyə girəndə dəvəsi ilə, bilirsiniz, Abdullah ibn Ubey narahatçılığa başladı. Bahardan gəldi, çıxdı. Necə olacaq bu gedişat? Amma fikirləşir ki, mübarizə aparım. Mübarizə apararam, mənə istəyənlər var. Bunda adamları var idi, az deyildi. Mübarizə planını tökür. Peyğəmbər girən kimi ki, camaat çıxır, Peyğəmbər gəldi, Peyğəmbər gəldi. Peyğəmbərin dəvəsi, bilirsiniz, harada yatırtsaydı, orada qeyb qalacaqdı. Abdullah ibn Ubeyin yanından keçəndə, bu elə bilir ki, dəvə bunun qapısının ağzında dizlərini qoyacaq yerə. Elə düşünür, elə zənn eləyir, qayıdır Peyğəmbərə ki, nəbadə məyamı dayanasan, get səni çağıranlara tərəf, səni aldadıb bura gətirənlərə tərəf. Yəni, səni aldadıblar da, kömək eləməyəcəklər. Çıx, get mənim yaxınlığımdan, Peyğəmbər təhqir edir. İlk kinini orada tökür. Hətta sahabələrdən biri yaxınlaşır, ya Rasulallah, sən Allah, yəni belə deyək də, narahat olduq bizdə, biz səni dəvət eləmişik, o səndən belə danışır, nə olar, sən narahat olma. Çünki onun başına tac qoyulmalıydı, o Mədinədə başda durmalıydı, amma indi sən gəlmirsən, onu narahat edib, Peyğəmbər deyir, narahat olma, narahat olmuyor. Abdullah ibn Ubey Mədinədə nifaqın başıdır. Və nə qədər insan da onun ətrafındadır.
bir dönəm zahirdə mübarizəyə başladı, baxdı, gördü, yox, Məkkə, Mədinədə bu cürünə, sima ilə, Peyğəmbərlə vuruşsan, uduzarsan. Neynəməlidir? Nifaq libasın giyində əyninə. Giyindi neynədir? Quranda ayədir. Münafiqun surasının ilk ayəsidir. Nifaq libasın giyindi, münafiq simasını aldı, ayəyə baxın. Münafiq birinci ayə. İzə cəəkəl münafiqun. Bu münafiqlər gələcəklər sənə tərəf, ya Rasulallah, səhabə kimi. Qalu nəşhədu innəkə lə Rasulullah. Deyəcəklər, sən Peyğəmbərsən, biz şəhadət veririk. Vəllahu ya'ləm ennəkə lə Rasulu. Allah bilir sən Peyğəmbərsən. Vəllahu yəşhəd innəl münafiqin lə kazibun. And olsun, amma Allah şahiddir ki, Allah deyir, o münafiqlər yalan deyir. Onlar nə deyir? Deyir, sən Peyğəmbərsən. Benim yalan deyir, Peyğəmbər də, yox. Söz bu deyil. Söz budur ki, onların dili bunu deyir, qəlbi bunu təsdiq eləmir. Onlar yalancıdırlar. Münafiqlərin cərəyanı buradan başladı. Abdullah ibn Ubeydən biri odur, biri də sabah deyəcəm sizə kimdir. Nələr baş verdi? Bu nə fitnələr qopartdı Mədinədə. Xülasə, münafiqlərin başı Mədinədə Abdullah ibn Ubeyd. Amma bu nifaq cərəyanı davam edir. Hətta bir dənə Ərbəyin ziyarətnaməsindən bir dənə kəlimə çıxardıran mövzumuzla əlaqəsini də görün. İnşallah Ərbəyinə gedənlər bu ziyarətnaməni oxuyursunuz yəni ki. Deyir, ətə əmin ibadikə əhlə şiqaqi və nifaqi. Deyir, o minlərlə insan yığışdı, Hüseyn gəldi səndən mübarizə elədi. Onların başında kim dayanmışdı? Əhlə şiqaqi və nifaq. Bədbəxtlər dayanmışdı, münafiq əhli dayanmışdı. Deməli, Aşura cərəyanında, Aşura hadisəsində münafiqlərin mühüm rolu var. Başda kimlər dayanıb? Münafiqlər dayanıb. Peyğəmbərlə kimlə mübarizə aparır? Münafiqlər mübarizə aparır. Axır zamanda münafiqlərin rolu. İmamın zuhurunda nə baş verəcək? Bunlar gələn söhbətlərimiz. Deməli, bu nifaqın nə qədər təsir olub tarixdə. Bu bir məsələ. Ki, Peyğəmbər belə sahabələr də olub, münafiq sahabələr də olub. Yəni, elə deyir, hamısı yaxşı idi. Təəssüf olsun. Amma gəldim, çatdım zikri müsibət tərəfimizə. Peyğəmbərin yanında elə sahabələr də var idi ki, canlarını qurban verdilər dini dəyərlər üçün, insanı, ilahi dəyərlər üçün. Can qoydular həqiqətən. Peyğəmbər olan əli ilə iş gördü. Onların indiyəncə bizim boyumuzda böyük haqqı var. Mən onlardan birini deyirəm sizə, Ənəs ibn Haris Kahili. Bədirdə iştirak edib, Hüneyndə iştirak edib. Hətta Kərbəlada iştirak edib, səhabədir. Xoşhalına. Həm Bədirdədir, həm Aşuradadır. Aşura imtihanından da çıxıb. Məsələ budur ya. Deyir ki, Peyğəmbər oturmuşdu, İmam Hüseyin də balacadır da, nəvəsi ilə oturmuşdu yanında. Bu şəxs Ənəs deyir, mən də oturmuşdum. Peyğəmbər qayıtdı, İnnə ibni Haza, mən bu balam. İnnə ibni Haza, mən bu balam. Əşarə iləl Hüseyin, Hüseyinə işarə edilədi. Yuqtəl bi ərzil İraq, yuqtəlu bi ərzil İraq. Mən bu Hüseyin balam Kərbəla çölündə şəhid olacaq. Fəmən ədrəkəhu minhum fəlyansurhu. Kim sizdən onu görsə əgər, səsini eşitsə ona kömək eləsin. Deyirlər, bir dönəm keçəndən sonra bu Ənəs ibn Haris gəldi, xeymə qurdu Kərbəlada. İmam Hüseyin gəlməmişdən qabaq. Xeyməni qurdu Kərbəlada, Hüseyini gözlədi. Hətta bəzən ki, yollar oradan gedirdi, bəzi insanlar, karvanlar oradan keçirdi. Deyirlər, sən burada neyinirsən? Dedim, mən burada Hüseyini gözləyirəm. Hüseyini gözləyirəm. Hindən gəlib dayanmışam burada. O karvana qoşulmaq üçün. Vaxt gəldi, vədə yetişdi, İmam Hüseyin gəldi. Kərbəlaya yetişdi. Ənəs də gəldi, qoşuldu. Ya Əbu Abdullah Hüseyin, illərdir səni, günlərdir, aylardır səni burada gözləyirəm. Qoca idi, deyirlər, yaşdaşmışdı. Və səhnə, müharibə başlayanda gəldi İmam Hüseyindən icazə aldı. Gəldi, ağacan icazə verirsən. İmam Hüseyin deyirlər, onu yola salanda ağladı. Hətta dedi, şəkər Allahu lək və sə'iyyəkə ya şeyx.
Allah özü sənə lütf eləsin, Allah özü sənə təşəkkür eləsin, ay şeyx, ay qoca, ay ağsaqqal. Yola saldı və getdi şəhid oldu. Getdi şəhid oldu qoca yaşında. Aşuranın şəhidlərindəndir. Və istəyirəm bir Müslimi də yad edeyim bu gecə. Ondan sonra da bir qapı var, mən hər mişə birinci gecə o qapını döyürəm. Amma istəyirəm Müslimlə gedək o qapıya. Müslimlə Əqil. İmam Hüseyin çox sevib bunu. Müslimlə Əqil. İmam Hüseyin çox sevib bu adamı. O kəsdir ki, İmam Hüseyin göndərmişdi onu Kufəyə. Gəldi Kufədə beyyət aldı. Beyyəti alandan sonra məktub yazdı İmam Hüseyinə. Məktubda bu idi ki, 18 min insan sənə beyyət edib Hüseyncan. Gələ bilərsin. Elə oldu ki, Kərbəlanın, Kufənin vəziyyəti dəyişdi. İbn Ziyad gəldi. İbn Ziyad gəldi. Gəldi, o gələndən sonra qorxu ilə, hürkü ilə və cəmiyyətin halı dəyişdi, ab-havası dəyişdi. Müslümin yanına yığışanlar get-gedə Müslümü tərk eləməyə başlayırlar. Hətta vəziyyət o yerə gəlib çatdı ki, Müslüm Kufə məscidində namaz qılır, 30 nəfər adam arxasında namaz qılır. Sonra namaz qutarandan sonra Müslüm gəlir məscidin qapısına, baxır 30 nəfərdə 10 nəfər qalıb. Məscidin qapısından bayıra çıxanda, baxır heç 10 nəfər də yoxdur, heç kəs yoxdur, tək tənha qalıb. Müslüm tənha şəhiddir. Müslüm deyirlər, qalıb Kufədə, daha ev yoxdur ona, qapı açılası ev yoxdur. Heç kəsi yoxdur. Tənha gezir Kufənin çöllərində. Bir yerdən keçəndə bir qoca qadını gördü. Gördü, qadın zikr edir. Önü tutdu həmən qadına ki, ya əmət Allah, ey xanım, ya əmə, daha doğrusu, ey xanım, bəli, mənə su verərsən, xanım deyir, ona su verdi. Bu oturdu yerə, su içdi və oturandan sonra durmadı. Qapıda oturdu, durmadı. Xanım elə baxdı, ona yaşlı da qadın idi. Dedi, ya Əbdallah, ey filan kəs dedi, bəli. Dedi, burada oturma. Da burada niyə oturmursan? Suyu içdin, getdi yəni. Keçdi evə, qayıtdı, gəldi. Qayıdıb gələn sonra gördü, yox, bu yenə oturub. Gəldi, ya Əbdallah, qum. Filan, dur buradan. Yenə getdi, gəldi, gördü, yox, oturub. Üçüncü dəfə gəldi ki, filan kəs, dur, get evvə, ailəvə, mənim qapımdan inirsən. Bunu deyəndə Müslim cavab verdi. Dedi, mali fi hazəl Mısır, əhlun və la əşirə. Bu yerdə, bu şəhərdə mənim nə ailəm var, nə qohum əqrəbam var. Dedi, sən kimsən? Dedi, mən Müsliməm. Hansı Müslim? Müslimlə Əqil, Hüseynin elçisi. Xanım deyir, sevindi, ürəyi açıldı. Dedi, Müslim, buyura bilərsən bizim evə. Müslim də sevindi. Axır bir qapı açıldı. Daxil oldu o evə. O gecəni o evdə gecələdi. Amma xəbər tutdular ki, Müslim buradadır. Gəldilər, evi mühasirəyə aldılar. Müslim çıxdı evdən. Çıxanda xanıma təşəkkür elədi. Yəni, sən çox sağ ol, səndə bir müşkil yoxdur. Çıxdı bayra. Bunlar başladılar mübarizə aparmağa. Mühasirəyə almışdılar. Rahat ələ ala bilmirdilər Müslimi. Hətta bir yerdən daş atdılar Müslimə. Mərdən deyirəm, Müslim sanki İmam Hüseyin kimi şəhid olur. Bilirsiniz, son anlarda da Ətşan şəhid olub, Suz şəhid olub. Daşı vururlar Müslimə. Müslimi bir təhər tuturlar. Müslimi tutandan sonra gətirirlər, mühasirəyə alıb tuturlar. Görürlər, Müslim ağlayır. Ağlayanda oradakılar tənə eləyir. Deyirlər, bəs ağlayırdın, qorxurdun, bura niyə gəldin? Bilmirdin, sən axırın, aqibətin belə olacaq. Orada qayıdır ki, və lakin mən özüm üçün ağlamıram. Mən özüm üçün ağlamıram. Və lakin əbki ələl Hüseyn və aləl Hüseyn. Mən özümə görə ağlamıram ki, mən Hüseynə görə ağlayıram və Hüseynin ailəsinə görə ağlayıram. Mən onlardan narahatam, özümdən narahat deyiləm ki. Deyirlər, gətirirlər onu İbn Ziyadın qabağına, sonra qaldırırlar onu sarayın üstünə ki, oradan yıxacaqlar. Orada da deyirlər, Müslim üzün tutur,
Məkkəyə tərəf. Deyir, Əssəlamu aleykə ya Əba Əbdillah. Əssəlamu aleykə ya ibnə Rasulillah. Söylə Hüseynə ey Səba, Kərb-i bəlaya gəlməsin. Söylə Hüseynə ey Səba, Kərb-i bəlaya gəlməsin. Gəlsə düşər bu dəştidə dərd-ü bəlaya gəlməsin. Sanki ağlayır, sızıldayır ki, kaş Hüseyin çağırmayaydım bura. Kaş balaları ilə gəlməyəydi Hüseyin bura. Hüseyin salam verir İmam Hüseynə və oradan atırlar, onu şəhid edirlər. Bu bizim şəhidimiz, Müslüm şəhidimiz. İnşallah üst tuturam bu gecə Hüseynin anası Zəhra qapısına. İstəyirəm Zəhra qapısını döyək bu gecə. İnşallah xanım Zəhra əgər qapısını açsa, Hüseyin açar. Bütün imamlar qapısını açar özümüzə. Zəhra xanım bizdən razı olsa, İmam Zaman razı olar. Zəhra xanım bizdən razı olsa, Allah bizdən razı olar. Yərda, lirdaha. O razı olsa, Allah razı olar. Gör kimdir Zəhra xanım. Bir şeylə, neynirsən elə, bir iki kəlmə sözünlə, qəlbivin sözü ilə Həzrət Zəhranı razı sal. Dilən Zəhra, gəlmişəm bu gecə sənin balavın yasına. Gəlmişəm bu gecə sənin balavın yasına. Dillər Əsmaya dedi ki, Zəhra xanım ki, ayıldı gecənin bir aləmi, xəstə vaxtları idi. Dedi, Əsma mənə su gətir. Əsma su gətirdi. Dedi, dəstəmaz aldı. Sonra dedi, mənə yeni bir libas gətir. Bir başqa libas gətirdi. Zəhra xanım onu giyinir. Sonra ətir vurdu özünə. Əsma dedi ki, Zəhra xanım dedi ki, Əsma, mən uzanıram burada. Əgər işte birdən çağırdın məni, hay verməsəm, Əliyə çatdır xəbəri. Zəhra qovuşdu atasına. Əsma deyir ki, mən çox təsir edildi bu sözlər. Amma onu gördüm ki, deyir, Əziz Zəhra salamullah aleyha ayaqlarını asta-asta üzü qibləyə uzadır. Paltarı çəkdi üstünə. Paltarı çəkdi üstünə. Biraz keçdi, mən çağırdım xanım Fatiməni. Çağıran dedim, ya Fatimə, ya Fatimə Zəhra. Gördüm, cavab gəlmədi. Ya bintə Rəsulillah, ay Peyğəmbər balası. Gördüm, cavab gəlmədi. Ya zövcətə Əliyin, ay Əlinin xanımı, zövcəsi. Cavab gəlmir. Ay Həsənin, Hüseynin anası. Cavab gəlmir, deyir, gəldim, deyir. Gəldim, deyir, gördüm üzünə çəkib parçanı, o paltarı çəkib üzündən. Paltarı çəkdim üzündən, baxdım ilahi Zəhra canını tapşırıb. Əsma deyir, üzümü qoydum Zəhranın üzünə, öpdüm Zəhranı. Ondan sonra dedim, Zəhra, aton Peyğəmbərə salamımı çatdırarsan. Elə deyib, belə danışıram Zəhra xanımdan, deyir, qorxduğum başıma gəldi. Elə danışırdım, bir də gördüm ki, Həsənlə Hüseynin ayaq səsləri, Həsənlə Hüseyin girdi evə. Hanım mənim anam? Deyir ki, dedim ki, anamız yatıb. Dedi, yox, anamız vaxt yatmazdı. Oradaydı ki, deyirlər, İmam Həsənlə İmam Hüseyin girdi içəri. Girəndən sonra deyirlər, İmam Həsən getdi, qucaqladı anası Zəhranı, üzünü qoydu anasının üzünə. Ana, mənəm, balan Həsəndir. Ana, mənə cavab verməyəcəksən Həsənvə. Deyirlər, amma Hüseyin başqa iş gördü. Hüseyin tam başqa bir iş gördü. Hüseyin deyirlər, gəldi, üzünü qoydu anasının ayaqlarının altına. Başladı ayaqlarından öpməyə, dedi, ana Zəhra, mənəm, Hüseyin. Ana, sən mənə cavab verərdin həmişə, hay verərdin həmişə. Hüseynin gəlib ha. Ələ lənətullah, ələ qavmə salim.